Salam dostlar, yenidən görüşməyimizə şadam. Əziz 9-cular, bugün sizinlə əldə etdiyiniz müəyyən bacarıqlar üzərində bir daha iş aparacaq. Uşaqlar, tapşırıqlara keçməzdən əvvəl xəbər haqqında əldə etdiyiniz bilikləri bir daha sizə xatırladıram. Xəbər bildiyimiz kimi ən vacib cümlə üzvlərindən biridir və mübtəda ilə əlaqəyə girir. Xəbər quruluşuna görə sadə və mürəkkəb ola bilər. Təbii ki, söz birləşmələri ilə ifadə olunmuş xəbərlər mürəkkəb xəbərlər, nitq hissələri ilə ifadə olunmuş xəbərlər isə sadə xəbərlər kimi öyrənmişik. Daha sonra xəbərin ifadə vasitələrinə gəldikdə isə xatırladım ki, xəbəri iki yerə ayırırıq, ismi xəbərlər və feili xəbərlər. İfadə vasitəsinə görə ismi xəbərlər daha çoxdur, yəni onların ifadə vasitələri genişdir. Feili xəbər isə bildiyiniz kimi feilin şəkilləri ilə ifadə olunur. Yəni, aşağı sinifdə öyrəndiyiniz feilin şəkilləri əmr, arzu, xəbər, vacib, lazım, şərt şəkli feili xəbər kimi ifadə olunur. İsmi xəbərlərin isə ifadə vasitəsinə gəldikdə isim, sifət, say, əvəzlik, zərf, məsdər, feili sifət, eləcə də ismi birləşmələr cümlənin ismi xəbəri kimi çıxış edirlər. Və bu xatırlatmadan sonra biz tapşırıqlarımıza keçək və həmin tapşırıqlarda xəbərləri, onların ifadə vasitələrini müəyyən edək. Əziz şagirdlər, biz verilmiş cümlələrdə xəbərləri tapıb onların ifadə vasitələrini göstərməliyik. Kiçik nöqsanlar böyük səhvlərə aparır. Bu cümlədə aparır feili xəbərdir, quruluşca sadədir. Uğurun sirri səbirli olmaqdır. Digər cümləmizdə, gəlin biz xəbəri tapaq. Səbirli olmaqdır bu cümləmizin xəbəri və nə uğurun sirri. Bu isə cümlənin mübtədasıdır. Qəlbimdən ucalan bir səs deyir ki, insan yalnız ucalmaq üçün dünyaya gəlir. Əgər fikir verdinizsə, iki tərkib hissədən ibarətdir. Mürəkkəb cümlədir ki, bağlayıcısının vasitəsi ilə bağlanıbdır. Birinci komponentdə xəbəri tapaq. Nə edir? Deyir. Feili xəbərdir və quruluşca sadədir. Cümlənin mübtədası isə səsdir. İnsan yalnız ucalmaq üçün dünyaya gəlir. İkinci komponentdəki xəbər isə nə edir dünyaya gəlir? Bu cümlənin xəbəri quruluşca sadədir, frazeoloji birləşmə ilə ifadə olunub. Cümlənin mübtədası isə insandır. Yazıçının bir müəllimi var, o da oxucularıdır. Bu cümləyə fikir verirsinizsə əgər, burada da iki xəbər var, iki tərkib hissədən ibarətdir. Birinci cümlənin xəbəri var. Və bu xəbər siz aşağı sinifdən, yəni 8-ci sinifdə öyrənmişsiniz ki, bəzi xəbərlər var ki, biz onlara sual vermədən, yəni predikativ xəbərlərdir, sual vermədən ismi xəbər götürürük. Və ikinci cümləmizin xəbəri isə oxucularıdır. Kimdir? Oxucularıdır. Bunlar hər ikisi ismi xəbərlər oldu. Digər cümləmizə baxaq. Elə yaşamalısan ki, öləndən sonra da ölməyəsən. Burada da iki tərkib hissə var. İki bağlayıcısının vasitəsi ilə bağlanan mürəkkəb cümlədir. Birinci cümləyə baxaq. Birinci tərkib hissəmiz yaşamalısan, nə etməlisən, yaşamalısan, feili xəbərdir, quruluşca sadədir. İkinci tərkib hissəmizdə isə öləndən sonra ölməyəsən, nə edəsən, ölməyəsən. Bu da feili xəbərdir, quruluşca sadədir. Səhv etmək eyib deyil. Eyib o səhvi təkrarlamaqdır. İki tərkib hissəli bu cümləmizə baxaq. Eyib deyil, bu bizim cümlənin xəbəridir. Və ikinci cümləmizin xəbəri isə nədir? Təkrarlamaqdır. İsmi xəbərlərdir yenə. Sevgi və şəfqət insanlığın məhək daşıdır. Uşaqlar, bu cümlənin xəbəri quruluşca mürəkkəb xəbərdir. Belə ki, insanlığın məhək daşıdır. Nədir? Sualına cavab verdi. İsmi xəbərdir. İsmi birləşmə ilə ifadə olunduğuna görə mürəkkəb xəbər hesab olunur. Məktəb həyat üçün hazırlıq deyil, həyatın özüdür. Burada da hazırlıq deyil cümlənin xəbəridir və həyatın özüdür. İkinci xəbərimiz isə söz birləşməsi ilə ifadə olunmuş mürəkkəb xəbərdir. Daha bir tapşırığa diqqət yetirək. Bu tapşırıqda da biz əgər şərti ilə tanış olduğunuzsa uyğunluğu müəyyənləşdirməliyik. Yəni,
sol sütunda verilmiş ifadələrlə sağ sütundakı ifadələri birləşdirərək cümlə tərtib edirik və həmin cümlədə baş üzvlərin hər ikisini həm mübtəda, həm də xəbəri müəyyən edirik. Xalqın, vətənin taleyi hər bir insanın taleyinə çevrilməlidir. Bu cümləni uyğunlaşdırdıq, yaratdıq və hal-hazırda biz həmin cümlə üzvlərini müəyyən etməliyik. Çevrilməlidir, bu cümlənin feili xəbəridir, quruluşca sadədir. Nə çevrilməlidir? Xalqın, vətənin taleyi. Bu isə söz birləşməsi ilə ifadə olunmuş mürəkkəb mübtədadır. Eyiblərin ən böyüyü uyğunlaşdırırıq. Öz eyibini görməməkdir. Bu cümlənin xəbəri öz eyibini görməməkdir. Məsdər tərkibi ilə ifadə olunmuş xəbərdir. Eyiblərin ən böyüyü isə söz birləşməsi ilə ifadə olunmuş mürəkkəb mübtədadır. Digər cümləmizə baxaq. Böyük sevinci yalnız zəhmətlə qazanmaq olar ifadəsi cümləni tamamlayır. Bu cümləmizdə isə böyük sevinci yalnız zəhmətlə qazanmaq olar ifadəsi tamamlayır. Olar cümlənin xəbəri feillə ifadə olunubdur. Nə olar? Qazanmaq olar. Bu cümlənin mübtədası ilə məsələ ifadə olunmuş mübtədadır. Paxıllıq ruhun zindanıdır. Sağ sütundakı fikir bu cümləmizi tamamlayır. Bu cümlənin xəbəri ruhun zindanıdır, ismi xəbərdir, söz birləşməsindən ifadə olunub, quruluşca mürəkkəbdir. Nə ruhun zindanıdır? Paxıllıq cümləmizin mübtədası isə isimlə ifadə olunmuş sadə mübtədadır. Və nəhayət, xoşbəxtlik insanlara hörmət və sevgidir. Sonuncu cümləmizi də belə tamamlayırıq. Cümlənin mübtəda və xəbərinə baxaq. Hörmət və sevgidir. Bu cümlənin həmcins xəbərləridir. Əvvəlki dərslərdən də tanış olmuşdunuz ki, həmcins xəbərlərdən xəbərli şəkilçisini ixtisar etmək mümkündür. Hörmət sözündə xəbərli şəkilçisi ixtisar olunubdur. Nə hörmət və sevgidir? Bu cümlənin mübtədası isə isimlə ifadə olunmuş sadə mübtədadır. Siz 8-ci sinifdə dialoq qurmağın şərtlərini öyrənmişdiniz. Və mən sizə təklif edirəm ki, sərbəst şəkildə dialoq qurun, həmin dialoqunuz üçün mövzu seçin, mövzu seçdikdən sonra obrazlar yaradın və həmin obrazların nitqində müəyyən ifadələr, dialekt sözlər, müasir gənclərin nitqində olan ifadələri daxil edin. Hansı ki, dilin lüğət tərkibinə keçməməyinə baxmayaraq, nitqimizdə olan müəyyən sözləri daxil edin. Sonra həmin qurduğunuz dialoqu ədəbi dilin normalarına uyğunlaşdırmağa çalışın. Belə ki, həmin dialoqda nitqimizi körləyən sözləri çıxarın. Ədəbi dilin normalarına uyğunlaşdırın. Mübtəda ilə xəbəri, digər cümlə üzvləri düzgün şəkildə sıralayın. Həmçinin siz həmin dialoqda dilin qorunması üçün öz təkliflərinizi də verə bilərsiniz. Həmin dialoqu siz yazmaqla yenə də əldə etdiyiniz bilik və bacarıqları göstərmiş olacaqsınız. Başqa bir təklif isə o da yaradıcı fəaliyyətinizə köklənir. Siz dərsliyinizdə və Molla Əsrəddin jurnalından götürülmüş həmin karikaturaya diqqətlə baxın. Həmin karikatura sizə nə deyir? Oradakı şəkil, təsvir sizə nə deyir? Bu təsvirə baxmaqla yaradıcı bir iş ərsəyə gətirə bilərsiniz, mətin qura bilərsiniz. Mətin qurmağı artıq aşağı siniflərdə öyrənmişsiniz. Mətin qurmaq üçün mütləq şəkildə mövzunu seçməlisiniz, həmin mövzuya uyğun ifadələr gətirməlisiniz, mətnin giriş, əsas, nəticə hissələrini bir-biri ilə düzgün əlaqələndirməlisiniz. Siz təsvirdə gördüklərinizi yaxşı olar ki, mətin şəklinə salın. Həmin mətində çox dil bilməyin insana faydasını da ön plana çəkin. Amma çox dil bilməyin insanın öz ana dilinə mənfi təsirini də vurğulamağı unutmayın. Və siz qurduğunuz mətni sinif yoldaşlarınızla, müəllimlərinizlə müzakirə etməyi də unutmayın. Deməli, siz mətin qurarkən müxtəlif fəaliyyətlər, bacarıqlar göstərmiş olacaqsınız. Bununla da bugünkü dərsimizi yekunlaşdırırıq. Növbəti dərslərdə görüşənə qədər.
Salam əziz 9-cular. Növbəti dərsimiz ədədin kub kökü anlayışıdır. Bu anlayışa keçməmişdən əvvəl gəlin biz y bərabərdir x-in kubu funksiyasının qrafiki və onun xassələrlə tanış olaq. Sonra isə ədədin kub kökü haqqında məlumat verəcəyik. Y bərabər x kubu funksiyasının qiymətlər cədvəlini tərtib edək. Məlumdur ki, qiymətlər cədvəlini tərtib etmək üçün x dəyişəninə qiymətlər verməklə ona uyğun y dəyişənin qiymətlərini almaq olar. Göründüyü qədərlə x dəyişəninə ixtiyari həqiqət vermək olar, yəni x-in yerinə istənilən həqiqət yazmaq olar. Başqa sözlə sərbəst dəyişən, yəni argument istənilən qiymət ala bilər. Başqa sözlə bu funksiyanın təyin oblastı bütün həqiqətlər çoxluğudur. Müvafiq olaraq eyni qayda ilə də x-ə müəyyən qiymətlər verməklə y ədədi də müəyyən qiymətlər alacaqdır. Yəni y ədədi də y dəyişənində sonsuz sayda qiymət alacaqdır, həqiqət alacaqdır. Başqa sözlə y yəni qiymətlər çoxluğu, bu funksiyanın qiymətlər çoxluğu yenə bütün həqiqətlərdən ibarət olacaqdır. Gəlin x-ə qiymətlər verək. X-a 1 verəndə gördüyünüz qədər y-imiz də 1 alınır. X-a 2 verəndə y-imiz 8 alınır. X-a 0 verəndə y-imiz 0 alınır. X-a mənfi 1 verəndə y-imiz mənfi 1 alınır. Mənfi 2 verəndə mənfi 8 alınır. 1,5, 0,5 verəndə 0,100-ə 1000-də 8 alınır və s. Göründüyü qədərlə x-a istənilən qiymət vermək olar. Və aldığımız nöqtələr ədəd 9 üzərində təsvir edəyin və görək y bərabər x kubu funksiyasının qrafiki necə əyridən ibarətdir. Bu birinci nöqtəmiz olacaq 1,1, bu 2,8 nöqtəsi, növbəti nöqtəmiz 0,0, mənfi 1, mənfi 1, mənfi 2, mənfi 8 və belə sonsuz sayda bir nöqtə yaza bilərik. Y bərabər x kubu funksiyasını ödəyən və bunları biz ədəd 9 üzərinə təsvir eləsək, sıfır-sıfır nöqtəsi koordinat başlanıcıdır, 1,1 nöqtəsi, x-imiz 1, y-imiz 1, bu nöqtədir. Mənfi bir nöqtəsi. Üçüncü rübün nöqtəsidir. 2,8 nöqtəsi. X-imiz 2-dir. Y-imiz oradan toxum biraz yuxarı daşıyalım. 8-dir. Eyni qaydıyla da mənfi 2, mənfi 8 nöqtəsi yaza bilərik. Və bu nöqtələri, təbii ki, bu nöqtələr sonsuz saydadır. Səlis əyri xətlə birləşdirsək, belə bir qrafik ala bilərik. Başqa sözlə, x-in kubu funksiyasının qrafiki koordinat başlanından keçməklə və birinci, üçüncü rüblərdə yerləşməklə gördüyünüz şəkildə bir əyri olacaqdır. Gəlin bunu burada da baxalım. Y bərabər x-in kubun qrafiki koordinat başlanıcından keçir. Və qrafik birinci və üçüncü rüblərdə yerləşir. Davam edən y bərabər x-in kubun qrafikin başqa xassələrindən qrafik üzərində olan istənilən x, y nöqtəsinə uyğun mənfi x, mənfi y nöqtəsi də var. Bayaq gördüyünüz kimi 1, 1 nöqtəsi, 2, 8 nöqtəsi, 3, 27 nöqtəsi bu funksiyanın qrafik üzərindədir. Eyni ilə mənfi 1, mənfi 1, mənfi 2, mənfi 8, mənfi 3, mənfi 27 nöqtələr də bu funksiyanın qrafiki üzərindədir. Başqa sözlə, bu funksiyanın qrafiki koordinat başlanğıcına görə simmetridir. Aşağı sinflərdən bilirsiniz ki, əgər hansı simmetriyada nöqtənin hər iki koordinatı işarəsini dəyişirdir, həm apsis, həm də ordinat koordinat başlanğıcına görə simmetriyada dəyişirdir. Başqa sözlə, y bərabər x kubu funksiyasının qrafiki koordinat başlanğıcına nəzərən simmetrik olduğunu görərik. Qrafikdən görünür ki, kubu verilmiş y ədədinə bərabər yeganə x ədədi var. Baxın, nəyi demək istəyirik? Məsələn, x-in kubu bərabərdir a təninə baxalım. X-in kubu bərabər a təninə baxalım. Təbii ki, bu tənlin A-nın istənilən qiymətində həlli var. Gəlin, bu tənliyə aid bir neçə nümunə yazaq. X-in kubu bərabərdir 27, X-in kubu bərabərdir 8, bir də X-in kubu bərabərdir 7. Rahatlıqla görmək olar ki, hansı ədədin kubu 27-yə bərabərdir? X bərabərdir 3. Hansı ədədin kubu 8-ə bərabər? X bərabərdir 2. Amma X-in kubu bərabər 7, hansı ədədin kubu 7-yə bərabər olduğunu təyin etməliyik. Gəlin,
bərabərliyin sol və sağ tərəfində yerləşən funksiyaların qrafiklərinin eyni koordinat sistemində çəkəyin. Y bərabər x-in kubu, bir də y bərabər 7 funksiyasına diqqət edək. Bugün keçdiyimiz bu kubik funksiyadır. Grafiki kub parabol adlandı. Y bərabər 7 funksiyası da sabit funksiyadır. Eyni koordinat sistemində onların qrafiklərini çəkəyin. Bu ordinant oxudur. Üfüq ox apis oxudur. X-in kubunun grafiki koordinat başlanğıcından bu şəkildə olur. Y bərabərdir 7-nin grafiki isə apis oxuna paralel olan düz xəttdir və birinci, ikinci rüblərdən keçir. Göründüyü qədərilə Y bərabər 7 ilə Y bərabər X-in kubunun qrafikləri bir nöqtə kəsdilər. Yəni başqa sözlə bu tənliyin hər hansı bir həqiqi kökü var. O kök, yəni bu X ədədi diqqətlə baxsaq 8 olsaydı 2 olardı. 1 olsaydı 7-nin əvəzinə 1 olsaydı 1 olardı. Başqa sözlə bu X ədədi 1 ilə 2-nin arasında olan bir ədəddir. Biz bu ədədə 7-nin kub kökü deyəcək və bunu bundan sonra bu şəkildə işarə edəcək. X bərabərdir 3-cü dərəcədən kök altında 7. Oxunuşunu da deyək, X bərabərdir 3-cü dərəcədən kök altında 7. Başqa bir nümunə göstərək, X-in kubu bərabərdir 6. X-in kubu bərabərdir 1. X-in kubu bərabərdir 64. X-in kubu bərabərdir 15. Baxın, hər kəs nəyin kubun 1 olduğunu rahatlıqla görür. X-in kubu bərabər 1, X bərabərdir 1-dir. X-in kubu bərabər 64, 4-ün kubu bərabər 64. Amma biz göstərdik ki, bu tənliyin də kökü var və bu kökü biz necə işarə eləyəcəyik bundan sonra? 3-cü dərəcədən kök altında 6. Kubu 15-ə bərabər olan həqiqi ədəd var, qrafikdən də gördünüz və bu biz kökü necə işarə eləyəcək bundan sonra 3-cü dərəcənin kök altında 15 olaraq işarə edəcək. Kubu A-ya bərabər olan ədədə A-nın kub kökü deyilir. Təkrar eləyək, kubu A-ya bərabər olan ədədə, bax bu ədədə X-lə işarə edirəm, A-nın kub kökü deyilir və belə işarə olunur, 3-cü dərəcədən kök altında A. Diqqətlə baxsam, A ədədi mənfi də ola bilər, müsbət də ola bilər. Yəni, kubu mənfiyə, müsbətə və sıfırə bərabər istənilən bir həqiqə ədəd var və o həqiqə ədədlər bu şəkildə işarə edilir. Üçüncü dərəcənin kök altında 8, 2 yazmışıq. Nəyə? Niyə görə? Çünki 2-nin kubu 8-ə bərabərdir. Üçüncü dərəcənin kök altında 64-də 27, 4-də 3-ə bərabər yazmışıq. Çünki 4-də 3-ün kubu 64-də 27-yə bərabərdir. Eyni qayda ilə 3-cü dərəcənin kök altında -0.125-ə bərabərdir. Çünki -0.15-in kubu -0.125-ə bərabərdir. Gördüyünüz qədəri ilə kub kök altında A ifadəsində, A-nın istənilən qiymətində bu ifadənin mənası var. Yəni burada gördüyünüz A ədədi mənfi, müsbət və sıfır ola bilər. Keçəyin indi isə kub kökün xassəsinə. Tərifdən də asanlıqla göstərmək olar ki, 3-cü dərəcənin kök altında A-nın kubu elə A-ya bərabərdir. 3-cü dərəcənin kök altında 7-nin kubu 7-yə bərabərdir. 3-cü dərəcənin kök altında -11-in kubu da -11-ə bərabərdir. Əgər A ədədi B ədədindən böyükdürsə, 3-cü dərəcənin kök altında A ədədi də 3-cü dərəcənin kök altında B ədədindən böyük olacaqdır. 12 ədədi 5-dən böyükdür. Demək, 3-cü dərəcənin kök altında 12 ədədi də 3-cü dərəcənin kök altında 5 ədədindən böyükdür. Əziz şagirdlər, növbəti dərsimizdə biz ədədin kub kökü ilə bağlı çoxlu misal nümunələri işləyəcək. Növbəti dərslərdə görüşənədək. Salam əziz 9-cu sinif şagirdləri. Bugün biz sizinlə Tele dərslər layihəsində növbəti görüşümüzdəyik. Və bugünkü dərsimizin mövzusu elektroliklərdə elektrik cərəyanıdır. Dərsin sonunda nələri bacarmalıyıq? Birinci, mayələrin elektrik keçiricinin mexanizmini izah etməyi bacarmalıyıq. İkinci, mayələrin elektrik keçiricini baş vermə mexanizmini sadə təcrübələrlə yoxlamağı bacarmalıyıq. Elektroliz qanuna aid kəmiyyət xarakterli sadə məsələləri həll etməyi bacarmalıyıq. Dostlar, dərsimizdə kitabımızda verilmiş bir maraqlı mətnlə başlamaq istəyirəm. Burada 3 sinif yoldaşın bir-birinə müzakirəsi göstərilir. Birinci, Ömər belə bir təklif irəli sürür ki, tərkibində şəkər həll edilmiş su elektrik cərəyanını badamlara nisbətən daha yaxşı keçirdir.
Onun cavabında Aynur isə başqa bir fikir yürüdür. Xeyr, əksinə, badamlı şəkərli suya nisbətən daha yaxşı kəsirdir. Nəzrinin isə fikri belədir ki, qar suyu və şəkərli su eritik cərəyanını keçirmir. Və bizdən də tələb olunur ki, dostların müzakirəsində münasibətimizi bildirək. Yəni, şagirdlərdən kimin söylədiyi ifadə daha doğrudur və niyə? Təbii ki, istər mayələr, istər bərk cisimlər olsun, hər hansı bir müddət eritik cərəyanın keçirilməsi üçün orada sərbəst yükdaşıcılar olmalıdır. Əgər sadalanan mühitlərin hansı birində isə sərbəst yükdaşıcılar varsa, deməli orada elektrik cərəyanı da var. Elektrik cərəyanı da yarana bilər. Onda bizə belə bir təklif qalır ki, biz ayrıca olaraq deyilən mayələrlə, yəni badamlı suyu ilə və yaxud da ki, şəkər həll edilmiş suyu ilə və yaxud da ki, qar suyu ilə təcrübələr aparıb, hansıların elektrik cərəyanı keçirib-keçirmədiyini yoxlamalıyıq. Beləliklə, dostlar, dərsimizin mövzusu, yəni tədqiqatımızın məqsədi aydınlaşdırırıq. Biz bu dərsdə mayələrin elektrik keçiricinin mexanizmini izah etməyə çalışacaq. Bunun üçün ilk növbədə belə bir təcrübədən bəhrələnəcək, istifadə edəcək. Təcrübə sadə bir təcrübədir, yəni indi biz onu praktiki olaraq da sizlə təcrübəni yoxlamaq istəyəcəyik. Təcrübədə nədən istifadə olunur? Cərəyan mənbəyi, sonra elektrik lampası, elektrik cihazı açar və elektrolitik vannadan istifadə olunur. Elektrik vannası xüsusi olaraq iki lövhə daxil edilmiş su formalı bir qabdır. Bu şüşədən, çinidən və s.dən ola bilər. Dostlar, dediyimiz təcrübəni əyani olaraq, yəni əlimizdə olan laboratoriya avadanlıqları vasitəsində aparmağa çalışırıq. Qeyd etdiyimiz cərəyan mənbəyi, amprimetr, sadə bir elektrik dövrəsi yığmışıq. Burada lampa və açar bir-birinə ardıcıl qoşulub və lampaya ardıcıl olaraq elektrolitik vannanı qoşmuşuq. Dediyimiz kimi, elektrolitik vanna şüşə qab və ora daxil edilmiş iki metal keçirici lövhədən ibarətdir. Bu lövhələr kömür çubuqları da ola bilərdi. Təcrübəmizin birinci mərhələsi belədir. Elektrolitik vannanın lövhələr arasına biz natrium xloru daxil eləmişik və dövrəni ardıcıl qoşuruq, amprimetri də işə salıq. Açaraq qoşuruq, bu halda lampa yanmır. Deməli, natrium xlor olan, quru natrium xlor, yəni xörək duzu eritik cərəyanını keçirmir. Təcrübənin ikinci mərhələsini belə bir şəkildə aparacaq. İkinci vannaya biz distil edilmiş su doldurmuşuq. Həmin lövhələri, təbii ki, açar açım. Həmin lövhələri, elektrodları indi biz distil edilmiş suya daxil edirik. Bu zamanda açarı qoşduqda dövrədə cərəyan yaranmır və lampa işləmir. İkinci nəticə alırıq, deməli, distil edilmiş su da elektrik cərəyanını keçirmir. İndi natrium xlordan bir qaşığı götürüb həmin məhlula daxil edək və məhlulu qarışdırırıq. Dostlar, fikir verin, həm lampa işıqlanır, eyni vaxtda da amprimetrin göstərişi sıfırdan fərqlidir. Amprimetr dövrədə 0,26 ya 0,27 amper cərəyan yarandığını göstərir. Burada bir neçə maraqlı məsələlər də ortaya çıxır. Dostlar, diqqət edin, bu zaman elektrodların birinin ətrafında qaz qabarcıqları əmələ gəlir. Bu da bir maraqlı bir məsələdir. Və bir müddətdən sonra görürük ki, vannadakı məhlulun şəkli dəyişir, rəngi dəyişir. Deməli, burada hansısa bir kimyəvi reaksiyanın, kimyəvi prosesin getdiyini müşahidə etmiş oluruq. Dostlar, təcrübədən aldığımız nəticələri ümumiləşdirək. Birinci, ayrılıqda göstərilmiş, distil edilmiş su və xörək duzu elektrik cərəyanı keçirmir. Deməli, hər ikisi dielektrikdir. Bu, onunla izah oluna bilər ki, yəqin ki, onlarda adi halda sərbəst yükdaşıcılar yoxdur. Bu iki maddənin qarışığı isə keçiricidir, naqildir. Yəni, xörək düzü məhlulu eritik cərəyanını keçirdir. Və ikinci mühüm bir məsələ ki, dediyimiz kimi, orada qabarcıqların ayrılması, maddə ayrılmasını göstərir. Orada rəngin dəyişməsi kimyə prosesin getməsini göstərir. Dostlar, gəlin məsələnin izahatı ilə məşğul olaq. Natrium xlorun kristalı haqqında sizə bir qısa məlumat vermək istəyirəm. Siz kimyadan bu haqda müəyyən qədər məlumatlısınız. Bilirsiniz ki, natrium molekulu iki atomdan ibarətdir. Natrium və xlor atomundan ibarətdir. Natrium atomunun xarici elektron təbəqəsində bir elektron, yəni bir valent elektron deyirik buna. Xlor atomunun isə xarici elektron təbəqəsində 7 elektron var.
Bu atomların bir-birinə yaxınlaşması zamanı xlor çox asanlıqla natriumun xarici valent elektronunu ala bilir. Natrium həmin elektronu verir, xlor isə elektronu aldıqdan sonra natrium müsbət yüklü iona, xlor isə mənfi yüklü iona çevrilir. Bu halda həmin atomlar arasında yüzlü elektrostatik qarşı təsir qüvvəsi yaranır, yəni klon qüvvəsi yaranır və bu qüvvənin hesabına natrium kristalı əmələ gəlir. Natrium kristalı haqqında da bir qısa məlumat deyim ki, kubik kristal quruluşuna malikdir. Kubun təpələrində növbələşərək natrium və xlor ionları yerləşib. Hər bir natrium ionu özünə qonşu olan xlor ionları ilə 8 xlor ionuna qarşı təsirdədir və bu rabitə çox güclü rabitədir. Bu zaman sərbəst yükdaşıcılar olmadığına görə natrium xloru keçirici deyil və belə bir mühit de elektrik mühitdir. Əgər dediyimiz kimi natrium xloru və ya mis xlorudur, mis xloru 2 və yaxud da mis sulfat duzun götürsək, biz onu suda məhlun alsaq, bu zaman polar su molekulları özlərinin əks qütübləri ilə metal atom ionlarının ətrafına, həm də turşu qalığı ionların ətrafına toplaşır və metal atomu ilə, metal ionu ilə turşu qalığı arasındakı rabitə zəifləyir. Sərbəstləşmiş metal ionları və turşu qalığı artıq elektrik keçirmədə iştirak edə bilər. Və bunların arasında rabitə olmadığına görə onlar artıq sərbəst yük daşıyıcılardır. Beləliklə, gördüyümüz kimi suda neytral molekulların parçalanması baş verdi. Bu zaman duz molekulları müsbət və mənfi yüklü ionlara parçalandı. Bu hadisə elektrostatik, elektrolitik dissosiasiya hadisəsi adlanır. Yəni, neytral molekulların ionlara parçalanması prosesidir. Bir məsələ də qeyd edim ki, parçalanmış atomlar, dissosiasiya etmiş atomların sayının ümumi zərrəciklərin sayına, ümumi molekulların sayına nisbətinə dissosiasiya dərəcəsi deyilir. Nə qədər dissosiasiya dərəcəsi yüksək olsa, ki, mühit bir o qədər keçiricidir. Gələcəkdə siz bunu aydınlaşdıracaqsınız, bu mühitin xassələrindən, temperaturdan asılı olur. Ümumiyyətlə, suda məhlulları elektrik cərəyan keçirən maddələrə biz elektrolitlər deyəcəyik. Bunlar duzlar, turşlar, qələbələr olacaq ki, onların suda məhlulları elektrik cərəyanını keçirdir. Belə bir məsələni aydınlaşdıraq, görək ki, elektrolitlərdə yükdaşıcıların elektrik keçirmədə hansı zərrəciklər iştirak edir. Təsvirdən də göründüyü kimi, həmin elektrolitik məhlulda dissosiasiya nəticəsində yaranmış ionlar, bəziləri müsbət yüklü lövhəyə tərəf, biz bu müsbət yüklü, yəni mənbəni müsbət qütbünə birləşdirilmiş elektroda anod deyəcəyik, mənfi qütbünə birləşdirilmiş elektroda katod deyəcəyik. Anoda tərəf hərəkət edən ionlar, bunlar mənfi yüklüdür və bunlara anionlar deyəcəyik. Digər isə kationlardır. Anionlar və kationlar elektrodların üzərinə yaxınlaşdıqda, fikir verin, orada həm, məsələn, bizim baxdığımız misalda mis xlor məhlulundan söhbət gedir. Anod üzərində qaz qabacıqlarının ayrılması, katodun üzərində isə sarı bir təbəqənin yaranmasını müşahidə edirik. Əsas məsələlərdən bir nəticə çıxardırıq ki, deməli, elektrolitlərdə elektrik cərəyanını keçirmədə iştirak edən zərrəciklər müsbət və mənfi yüklü ionlardır. Dostlar, burada elektrik keçirmənin bir mexanizmdə xüsusiyyətini də nəzərdən keçirmək lazımdır. Qeyd etdiyimiz kimi, elektrodlarda ionların neytral atomlara çevrilməsi baş verdi. Məsələn, katodun üzərində, bayaq dediyimiz kimi, sarı təbəqə əmələ gəlmişdi. Bu sarı təbəqənin əmələ gəlməsini belə izah etmək olar ki, mis ionları, bunlar kationlardır, müsbət 2Y yükünə malikdir və katoda yaxınlaşdıqda katoddan özünün çatışmayan 2 elektronu alır və neytral mis atomuna çevrilir. Anodda isə ikinci proses, yəni xlor ionları anoda yaxınlaşaraq özünün artıq elektronunu anoda verməklə xlor atomuna çevirir və atomlar da bir-birinə birləşərək molekul və yaxud da ki, xlor qazını əmələ gətirir. Beləliklə, biz elektrolitlərdə, elektrodlarda maddə ayrılmasını, eləcə də məhlulun daxilində maddə daşınmasını müşahidə edirik. Baxın, bu hadisə, yəni elektrodlarda maddələrin ayrılması hadisəsi elektroliz adlanır. Növbəti bir addımız belədir ki, görəsən ki, elektrodlarda ayrılan maddənin kütləsi nədən asılıdır? Bunu aydınlaşdırmaq üçün gəlin məsələnin bir atom molekul səviyyəsində izah etməyə çalışaq. Elektrodda ayrılan maddənin kütləsi, bu bir ionun kütləsini vuracağım, o elektrik keçirmədə iştirak edən zərrəciklərin sayını. N burada elektrik keçirmədə iştirak edən zərrəciklərin sayıdır.
Eyni vaxtda orada yük daşınıb. Onda ümumi daşınan yükü də ki, bərabərdir ki, sıfır iyon vurulsun endi. Yəni, bir iyonun yükünü vururan yük daşınmada iştirak edən zərəciklərin sayına. Buradan biz elektrodda toplanan maddənin kütləsi ilə elektrolitdən keçən yükün arasında əlaqə axtarırıq. M-in Q-yə nisbəti burada bir iyonun kütləsinin onun yükünə olan nisbəti ilə təyin olunur. Təbii ki, verilmiş iyon üçün M0 iyon bölünsün Q0 iyon bir sabit kəmiyyətdir. Onda nəticə alırıq. Elektrodlarda ayrılan maddənin kütləsi elektrolitdən keçən yükün miqdarı ilə düz mütənasibdir. Çünki onların bir-birinə nisbəti sabitdir. Əslində bizim ifadə etdiyimiz bu fikir elə Faradeyin, Michael Faradeyin elektrolizini müəyyən etdiyi elektroliz qanunudur ki, bəli, elektrodlarda ayrılan maddənin kütləsi elektrolitdən keçən yükün miqdarı ilə düz mütənasibdir. Əgər dövrədən keçən cərəyan sabit cərəyandırsa, biz bu halda Q-nün yerinə I vurulsun T-də yaza bilərik. Burada K kəmiyyəti haqqında bir məlumat vermək istəyirəm, dostlar. Orada elektroliz qanundakı K kəmiyyəti elektrokimyəvi ekvivalent adlanır. Elektrokimyəvi ekvivalentin sadə bir fiziki anlamı var, fiziki mənası var. Belə ki, elektrolitdə bir kulon yük keçərkən, həmin elektrolarda toplanan maddənin kütləsi bu ədədi qiyməsi elektrokimyəvi ekvivalentə bərabərdir. Və BSD onun vahidi kiloqram bölünmüş kulondur. Dostlar, elektrokimyəvi ekvivalent, bayaq qeyd etdiyimiz kimi, iyonun kütləsinin yüklə nisbətidir. Deməli, o həm iyonun növündən, yəni maddənin növündən asılı olar, bir də iyonun yükündən asılı olar. İyonun yükü dedikdə isə bunun aldığı və verdiyi elektronların sayına təyin olunan bir kəmiyyətdir. Dolayısıyla elektrokimyəvi ekvivalent maddənin növündən və onun valentliyindən asılı olur. Mən sizə cədval qiymətlərini bəzilərini nümayiş etdirirəm. Göründüyü kimi civənin elektrokimyəvi ekvivalenti, təbii ki, gümüşün elektrokimyəvi ekvivalentindən fərqlidir, vuruşunda bir başqa fərqlidir. Eyni qaydada mis üçün iki elektrokimyəvi ekvivalenti iki qiyməti göstərilib. Bir valentli mis iyonu üçün bu 0.10.6588, iki valentlidə isə 0.10.3294-dür. Yəni, valenti iki dəfə artıqda elektrokimyəvi ekvivalent iki dəfə azalıb. Dostlar, öyrəndiyimizə aid sadə bir kəmiyyət xarakterli məsələni həll edək. Məsələn, şərti belədir. Polad növfə üzərində, polad növfənin səthini xırmlamaq üçün, yəni ona bir eroziya, dözümlü bir təbəqə yaratmaq üçün elektroliz hadisəsində istifadə edərək, onu elektroliz vanasına daxil ediblər. Burada dövrədən keçən cərəyan şiddəti 2 amperdir və cərəyanın axma müddəti 3 saatdir və xrom üçün elektrokimyəvi ekvivalent isə 18 vurak 10 mənfi 8 kiloqram bölmüş kulondur. Bu zaman sual olunur ki, elektrodun polad təbəqə lövhənin üzərində çökən xromun kütləsi nə qədərdir? İlk əvvəlcə məsələn verilənlərini yazaq. I bərabərdir 2 amper, sonra T bərabərdir 3 saat. Dostlar, sadə olsun deyəlim, mən bir dəfə eləyib onu elə saniyə ilə ifadə edirəm. Bu da olacaq 3 vurak 3600 saniyə və yaxud 1.8 vurak 10^5 saniyə olur. K-nın qiyməti də bəllidir. K-nın qiyməti 18 vurak 10^-8 kiloqram bölünmüş kulondur. Və bizdən ayrılan maddənin kütləsini soruşur. Bilirsiniz ki, elektroliz qanununa görə M bərabərdir K vurulsun I T-dir. Bunu da qiymətlərin yerinə yazsaq, 18 vurak, 10^-8, I-nin qiyməti 2, T isə 1.8 vurak, 10^5 saniyədir. Təbii ki, ifadə kiloqramla alınacaq. Burada 36 vurak, 1.8, 10^-3 kiloqram. Bu vurmanı da yerinə yetirsək,
38 tam %88 qram alır. Beləliklə 38 tam %88 qram xrom ayrılacaqdır. Mövzunun sonunda verilmiş suallarla bağlı əvvəlcə özünüzü yoxlayın. Daha sonra isə yoldaşlarınızla bu haqda müzakirələr qurun. Suallar belədir. Elektrolitik dissosiasiyanın mexanizmi nədən ibarətdir? Elektrolit nədir və onun elektrik keçiricinin metalların elektrik keçiricində nə ilə fərqlənir? Elektroliz prosesi necə izah olunur və elektroliz qanunu necə ifadə olunur? Dərsinin sonunda isə belə bir layihə üzrə tapşırıq yerinə yetirin və məktəbdə müəlliminizlə və yaxud da sinif yoldaşlarınızla bu haqda yenə müzakirələr qurun. Elektron resurslardan istifadə etməklə elektrolitlərin praktik tətbiqləri adlı bir təqdimat hazırlayın. Qeyd edim ki, məsələnin özündə də biz buna toxunmuşduq. Yəni, elektrolitin tətbiqi ilə bağlı bir belə deyək, istiqamət göstərmişdik. Beləliklə, dostlar, bugünkü dərsimiz sona çatır. Diqqətinizə görə sağ olun. Salam, əziz 9-cular, xoş gördük sizi. Qələbə əhval-ruhiyyəli bir gündə biz sizinlə növbəti dərsimizə keçirik. Bugün bizim dərsimiz təsərrüfat və əhalinin həyatıdır. Gəlin görək, Azərbaycanda və Cənubi Qafqazda Rusiyanın müstəmləkə siyasətinin təzahürləri nələrdən ibarət oldu. İlk növbədə biz çarizmi müstəmləkə siyasətinə aid olan bütün faktorları burada sadalayırıq. Birinci növbədə köçürmə siyasəti. Biz keçən dərsimizdə köçürmə siyasəti haqqında sizə danışdıq və bugün bir neçə əlavələrim olacaq. İkinci, müstəmləkəçi iqtisadi siyasət, hansı ki, bugünkü bizim dərsimiz sırf onun üstündə qurulub. Üçüncü, dini zülüm. Dördüncü, komendant idarə üsulu və nəhayət ki, vergi və mükəlləfiyyətlərin artırılması. Çar Rusiyasının Cənubi Qafqazda və Azərbaycanda apardığı müstəmləkə siyasəti ilk növbədə özünü 1828 və 29-cu illərdə ermənilərin Azərbaycana köçürməsi ilə başladı. Biz keçən dərsimizdə müəyyən qədər burada ermənilərin, almanların və rusların Azərbaycana köçürülməsini danışdıq. Və köçürmə siyasətinin bugün Azərbaycana və Cənubi Qafqaza həmin dövrdə təsiri haqqında bugün danışacağıq və bu təsirin həm təsərrüfata, həm iqtisadiyyata, həm mədəniyyətin inkişafına vurduğu ağır zərbələr haqqında danışacağıq. Gəlin görə ilk növbədə köçürmə siyasəti tətbiq olunan ərazilərdə İrəvanda, Naxçıvanda, Qarabağda vəziyyət necə oldu? Biz deyirik ki, Cənubi Qafqazda ermənilərin planlı şəkildə köçürülməsindən sonra ölkə iqtisadiyyatında və təsərrüfatında çox ağır fəsadlar törəndi. Bir-bir həmin o fəsadları sizinlə paylaşacağım. Və burada ermənilərin Azərbaycana planlı şəkildə köçürülməsi Rus alimi Şavrov tərəfindən xüsusi olaraq vurğulanmışdı. O, Cənubi Qafqazda 1 milyon 300 min yaşayan erməni haqqında deyir ki, bunlardan 1 milyonu bizim tərəfimizdən Cənubi Qafqaza köçürülmüşdü. Yerdə qalanlar isə əvvəldən yaşayanlar idi. Şavrovun həmin bu faktından sonra biz başa düşürük ki, ermənilərin Azərbaycana, xüsusi olaraq Cənubi Qafqaza və Azərbaycana köçürülməsi həm Ədirnə sülh müqaviləsi, həm Tüfəngçilər müqaviləsindən sonra da davam edib. Köçürmə siyasətinin fəsadları haqqında danışanda biz müstəmləkəçi iqtisadi siyasəti də unutmamalıyıq. Nəzər salaq. Çarizmin Azərbaycanda apardığı müstəmləkə siyasətinin mahiyyəti nədən ibarət idi? Ümumiyyətlə, mən sizinlə onu deməli, paylaşmaq istəyirəm ki, gəlin görək müstəmləkə dövlət hansı dövlətdir və müstəmləkəçi dövlət hansı dövlətdir? Biz ümumiyyətlə bilməliyik ki, Azərbaycan əlverişli strateji mövqedə yerləşdiyinə görə daima digər dövlətlərin deməli, marağına səbəb olub, onların burada mənafiləri toqquşub və bu da Azərbaycan ərazisində və Cənubi Qafqazda zaman-zaman müharibələrə səbəb olub. Bu müharibələr Azərbaycan iqtisadiyyatına, siyasətinə və təsərrüfatına ağır zərbələr vurub. Çarizmin Azərbaycanda apardığı müstəmləkəçi iqtisadi siyasətin mahiyyətinə baxsaq görərik ki, Azərbaycan çox zəngin xammal bazası və sənaye mallarının satış bazarı idi. Gəlin görək, zəngin xammal bazası və sənaye mallarının satışı deyəndə nələr nəzərdə tutulur. Sizin kitabınızda bir cədvəl var və həmin o cədvəldə çarizmin Azərbaycanda apardığı müstəmləkəçi iqtisadi siyasətinin mahiyyəti orada bilinib. Bu hansı formada aparılır? İşğal etdiyi xammalı Azərbaycandan və digər müstəmləkələrdən Rusiya aparır və onu hazır məhsul şəklində salaraq yenidən Azərbaycana gətirərək dəfələrlə baha qiymətə satır. Bu Rus tacirlərinə çox böyük gəlir gətirir.
Ümumiyyətlə biz onu danışmalıyıq ki, Azərbaycanda xam mal bazası və sənaye malların satış bazarı Rusiya üçün həddən artıq sərfəli idi. Bu məqsədlə buradakı xam mal istehsalını artırmaq və dağ mədən sənayesini yaratmaq Rusiya üçün əsas amillərdən biri idi. Çarizmin Azərbaycanda apardığı iqtisadi siyasətin əsasını biz burada izah elədik və dedik ki, burada xam mal şəklində aparılan məhsullar son halı ilə istehsal olunur və yenidən dəfələrlə baha qiyməti Azərbaycanda satılır. Çarizmin köçürmə siyasətinin əhalinin təsərrüfatına təsir haqqında danışanda biz yenə deməliyik ki, bu dövrdə yenə də istehsalçı və hərəkət verici qüvvələr kəndliləri idi. Onlar iki yerə bölünürdülər, dövlət kəndliləri və sahibkar kəndliləri. Dövlət kəndliləri vergini yalnız dövlətə verdiyi halda, sahibkar kəndliləri həm dövlətə, həm də ki, bəy və ağalara deməli, vergi verirdilər. Bununla siz özünüz müqayisə edəcəksiniz ki, hansı kəndlərin vəziyyəti daha ağır idi. Bundan başqa, əhalinin mümbit torpaqlarını alıb orada ermənilərin və rusların yerləşdirilməsi onların təsərrüfat həyatına çox ağır zərbə vurdu. Kəhrizlər var idi ki, süni suvarma kanalları sayılırdı və müharibələr dövründə bunlar dağıldığına görə tündüklə təsərrüfat dağılmış və bu da əhalinin vəziyyətinə ağır təsir göstərmişdi. Yarım köçmə əhali var idi ki, həmən bu yarım köçəri maldarların əlində yaylaq və qışlaq torpaqları alınaraq ermənilərə verilmişdi. Nəticədə həmən bu torpaqlarda onlar heyvanlarını otara bilmirdilər və bu da həmən heyvanların yaylağa və qışlağa gedə bilməməsinə görə kütləvi qırılmasına gətirib çıxardırdı. Ümumiyyətlə, Çar Rusiyasının yarım köçmə maldarlar haqqında fikirləri bir mənalı deyildi. Onları vəhşi və barbar adlandıran Çar Rusiyası oturaq həyata alışdırmağa çalışırdılar. Bu da əhalinin vəziyyətinə və eyni zamanda həyatına çox ağır zərbə vururdu. Köçürmə siyasətinin Azərbaycana vurduğu zərbələrdən başqa bir sıra dəyişikliklər də baş verdi ki, bunu danmaq olmaz. Hərçənd bu da dəyişikliklərin hamısı Çar Rusiyasının mənafiyinə xidmət edirdi, amma buna baxmayaraq ölkədə natural təsərrüfatın arxa plana keçməsi, əmtə istehsalının artması da göz önündə idi. İlk növbədə natural vergi bu dövrdə pul vergisi ilə əvəz olundu. 1821-ci ildə Çar Rusiyası Cənubi Qafqazda güzəşli ticarət tarifini təyin etdi. Həmin bu ticarət tarifinə görə Azərbaycana gətirilən əcnəbi malların yalnız 50%-dən gömrük haqqı alınırdı və bu da Azərbaycanda ticarətin canlanmasında çox böyük rol oynadı. Belə ki, biz danışırıq ki, burada Çar Rusiyasında istehsal olunan məhsullar Qərbi Avropa manufakturalarında istehsal olunan məhsullarla müqayisə etməyən dərəcədə aşağı səviyyədə idi və buna görə də onların deməli, malları Azərbaycanda və Cənubi Qafqazda satıla bilmirdi. Bu, Çar Rusiyasının tacirlərinə və ticarətinə çox böyük zərbə vurdu. Elə bundan az keçməmiş 1831-ci ildə o burada dəyişiklik edərək yeni bir deməli, qanun qoydu. 1831-ci ildəki yeni ticarət qaydalarına görə artıq Qərbi Avropadan gətirilən məhsullar Azərbaycana, Cənubi Qafqaza gətirilə və üçüncü bir ölkəyə daşına bilməzdi. Bütün bundan sonra Azərbaycanda 10 ildə canlanan ticarət yenidən zəifləməyə başladı və rus tacirləri yenə də öz məhsullarını baha qiymətə sataraq deməli, qazanc əldə etdilər. Bütün bunlardan başqa ölkədə vahid çəki ölçü pul sistemi yaradıldı. Çünki biz bilirik ki, xanlıqlar dövründə müxtəlif çəki ölçü vahidləri var idi. Bu da ölkədə təsərrüfatın və eyni zamanda bazarın yaranmasında mənfi rol oynuyordu. Bunun qarşısını almaq üçün Çar Rusiyası burada xanlıqlarda işlənilən bütün pulları ləğv edərək özünü gümüş pulları ilə əvəz etdi. Bu, daxili bazarın inkişafında müstəsna rol oynadı. Əgər biz 19-cu əsrin 30-50-ci illərinə nəzər salsaq, görərik ki, ölkədə sənaye nöqteyi nəzərindən də bəzi deməli, inkişaf var idi. Həmin bu inkişafı nəzərə salsaq, ilk növbədə balıq sənayesinə və eyni zamanda ipək sənayesinə, neft çıxarma sənayesinə, duz çıxarma sənayesinə baxmalıyıq. Çünki burada gedən inkişaf çox şaxəli idi. Məsələn, bəzi yerlərdə hələ də məcburi əməkdən, kəndlərin məcburi əməkdən istifadə olunduğu halda digər yerlərdə muzlu əməkdən istifadə olunurdu və biz əvvəlcə neft çıxarmaya baxsaq görərik ki, bu dövrdə hələ də həmən bu neft əli suyu ilə çıxarılırdı və Çar Rusiyası tərəfindən iltisama verilirdi. İltisama verilmiş torpaqlara görə müəyyən pul ödəyən sahibkar digər onun neftin çıxarılmasını və eyni zamanda satılmasını isə öz üzərinə götürürdü və burada hələ də məcburi əməkdən istifadə olunurdu.
Və biz əgər nəzər salsaq görərək ki, duz sənayesində də məsələn Naxçıvanda və Abşeronda duz çıxarılırdı. Həmən burada da məcburi əmək hələ də qalmaqdaydı. Bütün bunlardan fərqli olaraq 30-50-ci illərdə kapitalizasiyasına inkişafa doğru gedən sahələr də var idi. Məsələn, biz ipək və balıq sənayesindən danışacağıq. İlk növbədə Şəkidə Xanabat manufakturası yaradılandan sonra burada muzlu əmək tətbiq edilməyə başladı və bir də balıq sənayesini danışsaq, burada bir neçə bətəqələr Salyan xəzinə qəyyumluğuna daxil edildi və burada muzlu əməkdən istifadə edilməyə başladı. Ortadakı fərqi siz görürsünüz, 19-cu əsrin 30-50-ci illərində ipək və balıq sənayesində muzlu əməkdən istifadə olunduğu halda, neft və duz sənayesində isə kəndlilərin hələ də məcburi əməyindən istifadə olunurdu. 19-cu əsrin birinci yarısında biz əgər şəhər həyatını nəzər salsaq görərik ki, şəhərlərdə 10 mindən çox əhali yaşayırdı. Bu dövrdə inkişaf eləmiş şəhərlər Şuşa, Şəki, Nuxa, İravan, Dərbənd və bir sıra digər Gəncə şəhəri var idi ki, orada əhalinin əsas məşğuliyyəti yenə də ticarət və sənətkarlıq idi. Baxmayaraq ki, sənətkarlıq bütün ənənələri ilə inkişaf edirdi, lakin buna baxmayaraq sənətkarların vəziyyəti həddən artıq ağır idi. Çünki onlar üzərinə ağır vergilər qoyulurdu və bir də həmin bu sənətkarlar sifariş əsasında işləyirdilər. Bütün bunlar ticarətdə və sənətkarlıqda tacir və sənətkarların vəziyyətinə mənfi təsir göstərirdi. Bu dövrdə xronologiya nəzər salsaq görərək ki, dərsimizdə mövcud olan 1821-ci ildə güzəşli ticarət tarifi, hansı ki biz dedik bu Azərbaycanda ticarətin inkişafına təkan verdi. İkinci 1831-ci ildə yeni qaydaların tətbiqi, bununla da Azərbaycandakı ticarətin inkişafını görən Rusiya qorxuya düşdü və 1831-ci ildə verdiyi qayda ilə yenidən özlərinin xeyrinə olan, Rus tacirlərinin xeyrinə olan yeni bir qayda tətbiq etdilər. 1836-cı ildə Şəkidə, Cənubi Qafqazda ipəkçilik və ticarət sənayesini yayan cəmiyyəti yaratdılar və 1836-cı ildə daxili rəhtar sistemini ləğv etdilər. Bütün bunlar hamısı 19-cu əsrin 30-50-ci illərində Azərbaycanın həyatında baş verən dəyişikliklər idi. Sizə tapşırığım ondan ibarətdir ki, mövzunu diqqətlə oxuyursunuz və çarizmin Azərbaycanda tətbiq etdiyi müstəmləkəçi iqtisadi siyasətə aid bütün faktlardan ibarət cədvəl qurursunuz. Və bu cədvəli tərtib edən zaman siz onun müsbət və mənfi amillərini görüb qiymətləndirə bilərsiniz. Bununla dərsimiz başa çatdı. Sağ olun, gələn dərslərdə görüşənə qədər.